Yol təsərrüfatında olan çatışmazlıqlar səbəbindən avtomobillərin hərəkətində heç bir məhdudiyyətin olmaması üçün atılan addımlar da davam etdirilir. Daha bir yol müvəqqəti olaraq təmirə bağlanılıb. Mikayıl Əliyev küçəsində uzun müddətdir təmir işlərinin aparılmaması yolda çala çuxurların yaranmasına səbəb olub. Artıq həmin küçədə təmir işlərinə start verilib. İşlərlə əlaqədar olaraq yolda maşınların hərəkətinə məhdudiyyət qoyulub. Təmir işləri Mikayıl Əliyev küçəsinin Mehdi Abbasov və Rüstəm Rüstəmov küçələri arasında olan hissəsində aparılır. Təmir tikinti işlərinin aparıldığı hissənin uzunluğu 1375 metr, eni isə 26,5 metrdir. Ərazidə sədd sularının normal kənarlaşdırılması üçün yeni yağış kanalizasiya sistemi yaradılıb. Yağış barmaqlıqları qoyulub. Kommunikasiya xətlərinin dəmir beton filtələri qaldırılaraq baxış qapaqları yenilənir. Bundan başqa ərazidə köhnə səkidaşlarının yenisi ilə əvəzlənməsi işlənir. Küçə boyu yeni səkidaşları düzülür. Piyadaların rahat və təhlükəsiz şəkildə hərəkətini təmin etmək məqsədi ilə 1,5 metrinin də yeni səkilər də salınacaq. Təmir tikinti işləri çərçivəsində küçənin 36.500 kvadrat metr sahəsinə yeni asfalt beton örtüyü döşənəcək və yolun işıqlandırılması üçün hər iki tərəfdə yeni və müasir işıq dirəkləri də quraşdırılacaq. Səkilər də yox idi. Bundakı vətəndaşların normal hərəkəti üçün, təhlükəsiz hərəkəti üçün maneəçilik törədir. Problemlər yaradıdır. Məhz bu problemlərdən qaldırılması istiqamətində də müvafiq addımlar atıldı. Yəni, yolun hər iki istiqaməti üzrə yeni səkilər quruldu 1,5 metr enində. Təmir tikinti işləri yekunlaşandan sonra həmin hissə deməli tam yeni görkəmdə sürücülərin ixtiyarına veriləcək. Təmir işlərinin nə vaxt yekunlaşacağı hələlik məlum deyil. İşlərin vaxtında yekunlaşdırılması üçün əraziyə lazımi sayda canlı qüvvə və texnika cəlb olunub.